Ramili bir həftə əvvəl ancaq ətrafı, çevrəsi, dostları tanıyırdı. Amma bugün Əsgər Rzayevi bütün Azərbaycan tanıyır. Təkcə etdiyi qəhrəmanlığa, şücayətinə, vətən sevgisinə görə yox, həm də ən sadiq dostunun ona olan sevgisinə, sadiqliyinə görə. Bugün artıq bir həftədir ki, Ramil sevdiklərini tərk edib. Amma onu sevənlərin, ən sadiq dostunun onu tərk etmə fikri yoxdur. Ramil itləri çox sevirdi, çünki mənim anam biologiya və kimya müəllimi işləyib. Bizim həyatda həmişə heyvanlarımız olurdu. Bir gün Ramil gəlib mənə dedi ki, mənim böyük bir itim var, lakin sən olmadan ona yaxşı baxa bilmərəm. Mən həm də il yarım hərbid olacağım və sən burada tək qalacaqsan. O həm də səni qoruyar. Ramilin anası deyir ki, oğlum dünyaya gələndə həkimlər mənə onun hərbiçi olacağını dedilər. Təəccüblə səbəbini soruşdum. Həkimin verdiyi cavab hələ də qulağımda çingildəyir. Doğum evində həkimin mənə dedi ki, hərbiçi oğlunu götür. Mən səbəbini soruşanda dedi ki, o bizə hərbi salam verdi. Mən inanmadım. Həkimlər də çox təəccübləndi. Çünki belə hadisə ilə ilk dəfə qarşılaşırdılar. Tək oğul anasının indi bir arzusu var. Ramilin şəhid olduğu yerə getmək, oranı öz gözləri ilə görmək, son dəfə addım atdığı, nəfəs aldığı torpaqlarda olmaq. Ramil çox yola gedən, sözə qulaq asan uşaq idi. Mən ona elə tərbiyə vermişdim ki, o məni anlayır, sözümə qulaq asırdı. Bizim aramızda təkcə ana-oğul yox, həm də dostluq münasibəti var idi. Ramil Qarabağda keçirilən lokal xarakterli antiterror tədbirləri zamanı şəhidlik zirvəsinə ucalıb. Hərbi xidməti bitirib, ailəsinə, sevdiklərinə geri dönməsi üçün sayılı günlər qalmışdı. Geri qayıtdı da, üç rəngli, şanlı Azərbaycan bayrağına sarılaraq, ən uca zirvəyə yüksələrək geri qayıtdı. Bu sadiq dostu isə geri gəldiyi gündən bəri Ramilin məzarı üstündə keşik çəkir. Şəhidi olan vəfa borcunu yerinə yetirir, onun xatirəsini unutturmağa qoymur. Lakin qoy bu sadiq dostumuz da əmin olsun ki, bütün şəhidlərimiz kimi Ramilin də xatirəsi heç vaxt unudulmayacaq.